Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramlarının uğurlu icrası nəticəsində Sumqayıt şəhərində aparılan abadlıq quruculuq işləri yüksək səviyyədə davam etdirilir. Şəhərdə sakinlərin rahat gediş-gəlişini təmin etmək məqsədi ilə mikrorayon və məhəllə daxili yollara asfalt örtüyü çəkilir. Hazırda şəhərin Kamran Hüseynov küçəsində yenidən qurma işləri görülür. Yol boyu köhnə asfalt beton örtüyünün üst qatı frezlənərək kənara daşınıb. Ərazidə yeni bordürlər düzülüb. Yaxın günlərdə ümumilikdə yola 2 qat olmaqla 10 sm qalınlığında asfalt örtüyü döşənəcək. Qeyd edək ki, yenidən qurma işləri texnoloji ardıcıllığa riayət olunmaqla və yüksək keyfiyyətlə aparılır. Tərtib olunmuş qrafika uyğun işlərin qısa müddət ərzində aparılaraq yekunlaşdırılması planlaşdırılır. Bunun üçün əraziyə lazım sayda canlı qüvvə və texnika cəlb olunub. Yenidən qurma işləri nəticəsində vətəndaşların rahat gediş-gəlişi təmin ediləcək. Görülən işlər çərçivəsində şəhərin 6-cı mikrorayon ərazisindəki yola asfalt örtüyünün döşənməsi yekunlaşdırılaraq sakinlərin istifadəsinə verilib. Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV.